Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bu gün 11-ci sinif güvən kitabından rasional ifadələr mövzusunun test izahını verəcəm. Demə bundan əvvəlki mövzu üç bucaqlı idi. Kanalda video izah var. Kanala abunə olmağı unutmayın. Videolardan xəbərdar olasınız. Demə birinci sual tam cəbri ifadəni göstərin. Tam cəbri ifadədə məxrəcdə dəyişən olmamalı idi. Daha sonra qüvvətin üstü mənfi olmamalıdır, kəsr olmamalıdır. Yəni tam cəbri ifadələrin bu kimi qaydaları vardı. Məsələn, A variantında dəyişən məxrəcə düşüb. Məxrəcdə bir dənə dəyişən var. Deməli, bu tam cəbri ifadə hesab olunmur. B variantında yenə məxrəcdə bir dəyişən var. Demək ki, yanlışdır. D variantında baxın burada x üstü mənfi 4 yazılıb. X üstü mənfi 4-də 1 bölünsün x üstü 4 deməkdir. Yəni qüvvətdə mənfi ola bilməz. Mənfi olarsa yenə məxrəcə dəyişən düşmüş olur. Demək bu da tam cəbri ifadə hesab olunmur. Və E variantında dəyişənin qüvvət üstü kəsr ifadə olunur. Tam ədəd olmalıdır. Bu da yanlışdır. Cavab olur C variantı. Burada 4-də 1 onun əmsalıdır. Yəni sanki yazılıb 4-də 1 x plus 5 x y plus 6. Hər birinin qüvvəti 1-dir. Heç nə yazılmayan da 1-dir. Yəni dedim kəsr olmaz, mənfi olmaz, tam ədədlər ola bilər. Və məxrəzə dəyişən olmamalıdır və burada 4-ün yanında dəyişən yoxdur. Demək ki, doğrudur. Cavab olur C variantı. Sonra ikinci sual hansı bənddə bir hədli verilmişdir? Bir hədli və çox hədli var. Yenə dediyim kimi eyni az əvvəl dediyim qayda burada da keçərlidir. Qüvvət üstü mənfi olmamalıdır. Kəsr olmamalıdır. Yəni bu kimi şeylərə diqqət edirik. A variantında qüvvətdə mənfi 2 yazılıb. Mənfiyə görə yanlışdır. B-də mənfi yazılıb yanlışdır. C-də də baxın mənfi 15-dir. D variantında da mənfi 3-dür. Burada qalır E variantı. Buradakı mənfi əmsalın mənfisidir. Qüvvət üstündən əlaqəsi yoxdur. Yəni mənfi 1-dir onun əmsalı. Mənfi 1 xy belə. Mənfi 1 də qeyd olunmur. Yəni o mənfi əmsala aiddir. 1 aiddir bu qüvvətə. Qüvvətlə bir əlaqəsi yoxdur. Cavab olur G variantı. Üçüncü sual. Hansı bir hədli deyil? Hansı bir hədli deyil? D variantı. Bu artıq çox hədli hesab olunur. Məsələn bu bir hədlidir. Qüvvətdə mənfi yoxdur, yəni problem deyil. Burada da bir hədd, yəni bir dənə hədd verilib, amma burada iki hədd var, 8 və mənfi 3x. Deməli, burada artıq çox hədli olub. XY də bir hədlidir, mənfi 3,8 də bir də bir hədli hesab olunur, qalır D variantı. Ən kiçiyi 2 minus 2 olan 2 ardıcıl ədədin cəmini tapın. Və 2 ardıcıl ədəd var, məsələn, tutaq ki, biri 5-dirsə, məsələn, o birisi də 6-dır. İndi ən kiçiyi 2 minus 2-dir. Digərini tapın. Digərini bilək ki, sonra bunların cəmini tapaq. Ən kiçiyi 5-dirsə, ardıcıl ədəddirsə, deməli o birisi ondan bir vahid çoxdur. Deməli ən kiçiyi 2 minus 2-dirsə, böyüyü də bundan bir vahid çox olur. Yəni 2 minus 2-nin üzərinə bir gələndə həmin o böyük olanı tapacağıq. Böyük olanı alacaq. Bu da 2n. Baxın bu mənfi 2, bu müsbət 1. Mənfi əks işarə olanda böyükdən kiçiyi çıxıb böyüyün işarəsi. Yəni 2-dən 1-i çıxırıq. 1 mənfi də qarşı yatırıq. Deməli böyüyü də 2 minus 1-dir. Və bizdən istəyir 2 ardıcıl ədədin cəmini tapmaq. Ədədlərin kiçiyi bu, böyüyü isə budur. Yəni 2n minus 2 üstəgəl 2 minus 1. 2n-lər eləyir 4n. Bu mənfi 2 mənfi 1 eləyir minus 3. Alınır 4n minus 3 Y variantı. Sonra 5-də 5-də ən kiçiyi n plus 1 olan 3 ardıcıl ədədin cəmini tapın. Ən kiçiyi 3 n plus 1 3 ardıcıl ədəd. Yenə dediyim kimi 3 ardıcıl ədəd deyirsə, deməli bunlar bir-birlərindən bir vahid olaraq fərqlənir. Məsələn, biri 8-dirsə, o biri 9, digəri isə 10-dur. 3 ardıcıl ədəd, yəni bir-bir artır. Ən kiçiyi n plus 1-dirsə, deməli ən kiçiyi n plus 1-dir. Deməli, digəri bundan bir vahid artıqdır. Yəni bunun üzərinə 1 gəlirik. Olur n plus 2.
Üçüncüsü isə bundan bir vahid çoxdur, yəni n plus 3. Və bizə deyir bu ədədlərin cəmini tapın. Onda biz bu ədədləri cəmləməliyik. Bunları topladıqda n olur 3n. 1-in üzərinə 2 üzərinə de 3 gələndə alınır 6. Yəni 3n plus 6. Sonra digər sual hesablayın. Burada əgər əsaslar eynidirsə qüvvət üsləri toplanılır vurma olduqda, bölmə olduqda isə çıxırıq. Deməli 10, hər ikisinin əsası 10-dur. Vurmadır deyə 8 ilə 5-i toplayacağıq və məxrəci də olduğu kimi saxlayaq. Sürət eləyir 10 üstü 8-dən 5 13 bölünsün 10 üstü 12. Burada ixtisar gedir 10 qalır ya da ki elə 10 üstdən 12-ni çıxarıb göstərə bilərdi. Kəsr xətti bölmədir. 10 üstdən 12 çıxırıq 10 üstü 1 və bu da 10-a bərabərdir. Yəni A variantı. 7-ci sual. Biz burada 4-ü 2-nin kvadratı kimi yaza bilərik. Baxın, 4-ün əvəzinə sadəcə 2-nin kvadratı yazdım. 6-nı da olduğu kimi saxlayaq. Bir dəqiqə. Deməli, 4-ün əvəzinə yazırıq 2-nin kvadratı. 6 olduğu kimi qalır. Vurulsun 2 üstü 5. Bölünsün. 8-in əvəzinə 2-nin kubu yazırıq və 6 da olduğu kimi qalır. Bu şəkildə yazıldıqda 6 2-yə vurulmalıdır. Qüvvət üstlər bir-birinə vurulur. 2 üstü 6-nı 2-yə vuranda 12-yə vurulsun 2 üstü 5. Məxrəc də 2 üstü 6 dəfədə 118. Sürət eləyir 2 üstü 2 üstü 12-dən üstü 5 yanda 17 bölünsün 2 üstü 18. Bunlar da ixtisarcıdır. Yəni sürətdən məxrəci çıxırıq. 2 üstü mənfi 1, yəni 2-də 1 qalır. 2-də 1-də 0,5 deməkdir A variantı. Hansı bərabərlik doğru deyil? Əsaslar eyni olanda üstlər toplanılır. 3-ün üzərinə 5-cər 8, bu düzdür. Sonra 9-u biz yaza bilərik 3-ün kvadratı kimi. 6-nı da saxlayırıq. Və mötərizəni açanda bu 6 2-yə vurulur, olur 12. Yəni 3 üstü 12. Bu da çıxdıq. Bizdən yanlış istəyir. Sonra qüvvət üstləri eynidirsə, onda əsaslar bir-birinə vurula bilər. Yəni vurulur, qayda budur. 4 qalır. 3-ü 5-ə vururuq, olur 15. Bu da doğrudur. Sonra 7 yenə əsaslar eynisə üstlər toplanır. 3-ün üzərinə gələndə 5. Bu burada D yanlışdır. Burada məsələn 2 dənə 5 üstəgə 5 yazsaq. Biz bunu 2 vur 5 kimi yaza bilərik də. Yəni üstə bir də 5 yazsaq 3 vur 5 olacaq. Eyni qaydanı bu misala tətbiq etsək 2 dənə deyil, 2 vurulsun 7 üstü 5 kimi yaza bilərik. Elə cavab bu cür qalır da o 7 üstü 6 demək deyil. Deməli yanlış olur D variantı. 9-cu sual standart şəkildə yazın. Deməli biz burada əmsallara bir, eyni dəyişənlərə də bir baxırıq. 3-də 1 əmsaldır. Burada isə əmsal 6-dır. 3-dən 6 ixtisar gedir, vurmadı da qalır 2. Sonra x-lərə bir baxacağıq, y-lərə də bir. X-in kvadratı x üstü 7. Əsaslar eynisə üstlər toplanılır. 2 ilə 7 eləyir 9 və y 4 burada y üstü 4. Bu da y üstü 1 deməkdir. 4 ilə də 1-i topluyuruq, olur 5. Olur 2x üstü 9, y üstü 5, yəni A variantı. Sonra 10-cu sual. Standart şəkildə yazın. Deməli, Python dərsindən qalan izahdır bu. Sonra şeşi gətirin. Demək biz burada mötərizəni açsaq. Bu mötərizənin içərisindəki kvadratıdır. Digəri də o şəkildə. 2-də 3-ü kvadrata yüksəldəndə məxrəc 4, 3-ü də kvadrata yüksəldəndə 9. Bu A üstü 1, B üstü 1. A üstü 1-in kvadratı A kvadratı. Digəri də B kvadratı. Yəni 1-i 2-yə vururuq. Vurulsun. 5-də 4-ün kvadratı eləyir 25-də 16. A kvadratı 2-yə vuranda A üstü 4 və 3-ü də 2-yə vuranda B üstü 6. Burada əmsallara ayrı baxsaq 4 ilə 16 ixtisar gedir. Burada 4 qalır. Sürət eləyir 9 vur 4 yəni 36. Məxrəcdə də bu 1 idi ilə alınır 25. A-nın kvadratı ilə A üstü 4 arada vurmadı. Olur A üstü 6. B-nin kvadratı ilə B üstü 6 da eləyir B üstü 8. Bu olur 36 bölü 25, A üstü 6, B üstü 8, elə A variantı.
Sonra 11. sual. Yine eyni kayda standart şekilde getirin qeyd olunub. Diğer tarafta yazın. Burada biraz karışıklık olmasın. Deməli, yine mənfi kvadrata yüksəldiyində cüt dərəcədən qüvvəti müsbət verir. Deməli, bu ifadə müsbət alınır. 5-də 2-nin kvadratı da eləyir 25-də 4. X kvadratını kvadrata yüksəldiyində x-i 4, y-nin də kvadratı alınır. Vurulsun. Burada mənfi 4-də 3-dür və qüvvəti yoxdur. Onu da olduğu kimi saxlayaq. Mənfi 4-də 3, x-i 5, y-i 4. Mənfini müsbətə vuranda mənfi alınacaq. İşarə olur mənfi. Mənfi. 4 ilə 4'ler ixtisar edir. Məxrəzdə qalır 25, sürətdə qalır 3. X-i 4'ü vuranda X-i 5'e eləyir X-i 9. Y-nin kvadratına Y-i də 4. Üstlər toplananda olur 6. Deməli, mənfi 25'de 3, X-i 9, Y-i 6 A variantı. Dedirəm, izahlar aydındır. Bunlar dərsdən mövzu izahlarını vermişəm. 12-ci sual. Bir hədisin qüvvətini tapın. Bunu standart şəkildə də gətirə bilərik. Ya da ki, heç ehtiyac da yoxdur. Gətirmədən də tapa bilərik daha qısa. Burada qüvvəti tap deyəndə, baxın, bu x-in kvadratı bizə lazımdır. Bu əmsal dəyişənlər, qarşıdakı əmsal önəmli deyil. X kvadratı qüvvət kuba yüksəldəndə olur x-i 6, y-i 1 deyil, 3. Qüvvət deyəndə bunların üstü toplanılır, olur 9 B variantı. Ya da ki, elə burada 2-dir, 1-dir. 2-nin üzərinə 1 gəlir, 3. 3-ü də 3-cü dərəcədən qüvvətə yüksəldəndə yenə də 9 alınmış olur. Eyni burada da bir hədisin qüvvətini tapın deyir. Baxın, burada 2-dir, bu 3-dür, bu da 4. 2, 3, 4-ü toplasaq eləyir 9. 9-u da 2-yə vuranda alınır 18. Ya da ki, hamısını atsa bilərsiniz. Yəni, qısa üsulu dedim. Yəni, yaza bilərsiniz kvadratı kvadrata 2-ni 2-yə vuranda 4. 3-ü 2-yə vuranda 5 6. 4-ü də 2-yə vuranda 8. Və yenə də bunları toplasaq, yenə də cavab 18 verir. Çalışaq daha son üsulu öyrənək ki, vaxt itirməyək. Hansı bir hədlinin qüvvəti ən böyükdür? Yenə qüvvət bunu deməli qüvvət ən böyükdür deyəndə, yəni qüvvət cüzləri toplanır, hamısının qiyməti yüksəksə ona baxırıq. 2, 12 toplayanda eləyir 14. Sonra 12 ilə 3-ün cəmi 15. Demə bunun qüvvəti 15-dir, bu 14-dür. A-nın qüvvəti isə yoxsa 1-dir. 1 ilə 7-ni toplayanda 8. 2 ilə 8-i toplayanda 10, 8 ilə 2-ni toplayanda 10. Ən böyük qüvvət A üstü 12, B üstü 3-ə aiddir. Qüvvəti 15-ə bərabərdir. Sonra 14. Eyni sualdır. Hansının qüvvəti ən böyükdür? Bu 4, 2, bu da 1 deməkdir. Toplayanda eləyir 7. 3-ün üzərinə 6 gələndə 9, üzərinə də 2 gələndə 11. 5-in üzərinə 1 gələndə buradakı, yəni qüvvətdə ədəd yazılmayan dəyişəni unutmuruq. Heç nə yoxdursa demək 1 demək. 5-in üzərinə 1 gələndə 6, üzərinə də 3 gələndə 9. 4 ilə 1-i toplayanda 5, üzərinə 3 gələndə 8. 2-nin 6 gələndə 8, üzərinə də 2 gələndə olur 10. Ən böyük qüvvət D variantındadır. Hansı ki onun qüvvəti 11-ə bərabərdir. Sonra 16. Dərəcəsi böyük olan bir hədli hansıdır? Yine az əvvəlki kimi 8-dən 2-ni topluyuruq 10, 5-dən 8-i topluyuruq 13, burada 12 yazılıb, burada 10 yazılıb. Bu da 1 deməkdir, 1-dən də 4-ü toplayanda 5. Yine ən böyüyü istəyir, ən böyük D variantı alınır, onun dərəcəsi 13-ə bərabərdir. 4AB bir hədlisi ilə 3A kubu B kubu bir hədlisin qüvvətlər cəmini tapın. Qüvvətlərini cəmləməliyik. Burada bunun qüvvəti 2-dir. 1-dən 1, 2-dir. Burada qüvvəti isə 3 bu, 3 də bu, eləyir 6. 2 ilə 6-nın cəmini istəyir, olur 8 D variantı. Sonra 18-ci sual. Bir hədlisinin əmsalı ilə qüvvətinin hasilini tapın. Gəlin bunu əvvəlcə standart şəkildə gətirək. 2-ni 3-ə vururuq, 6. A kvadratı ilə A eləyir A kubu və bir dənə də B kubu var. Demək bu bir hədlisin əmsalı 6-dır. 6 ilə qüvvətinin qüvvət də üst üstə gəlir, yenə 6 verir. Onların hasilini istəyir. Vururuq bir-birinə, olur 36. Y variantı.
standart şəkli gətirəndən sonra əmsala ayrıca diqqət edirik və qüvvəti də ayrıca tapırıq. Hasilini istədiyi üçün də bir-birinə vururuq. Olur da 36. Sonra 19-cu sual, yenə eyni tip sualdır. Demək bu 5x kvadratı y kubu deməkdir də. Bir ədədin qüvvəti ilə qüvvət 2 ilə 3-ün cəmidir, yəni 5-dir. Əmsalının, əmsal da 5-dir. Cəmini tapın. Qüvvət 5, əmsal 5 toplayanda olur 10, yəni D variantı. 20-ci sual, yəni bir ədədin qüvvəti ilə əmsalını tapın. Gəlin bunu standart şəkildə gətirək. Mənfini cüt dərəcədən qüvvətə yüksəldəndə müsbət verir. Demək burada cavab mənfi ola bilməz. Çünki hasil istəyir axı bir-birinə vuranda. Yəni biri mənfi olmalıdır ki, bir müsbətə vuranda cavab mənfi olsun. Mənfini cüt dərəcədən qüvvətə yüksəldəndə mənfi olmadı. Sonra 2-ni qüvvətə yüksəldirik. 2-ni 4-cü dərəcədən qüvvətə yüksəldəndə 16 edir. X-in kvadratı x 2-ni 4-ə vuranda 8 və 3-ü də 4-ə vuranda 12. Bu bir hədlinin qüvvəti ilə qüvvət 8 ilə 12-nin cəmidir. Yəni 20 ilə əmsalın hasili, əmsal da 16-dır. Hasili eləyir 320. Cavab olur Y variantı. 30, 21-ci sual. 21-də bir hədənin qüvvəti ilə bir hədənin əmsalları cəmini tapın. Bu qalsın. Bunu bir standart şəkilə gətirək. Bu deyəsən 3-dür. Qüvvət hə, 3-ə oxşuyur. Bir hədisinin əmsalı. Bunu standart şəkilə gətirsək, mənfinin tək dərəcədə mənfi verir. 2-nin kubu 8-dir. X kubunu kuba yüksəldəndə x-də 9 verir. 3-ü çağırırıq. 2-ni də 3-ə vuranda x-də 6. Deməli, bu bir hədlərin qüvvəti ilə. Bunun qüvvəti 2-2, yəni 4-dür. 4 ilə bu bir hədlisin əmsalının, əmsal mənfi 8-dir. Orada mənfini yaddan çıxarmıq. Əmsal mənfi 8. Bir həmin əmsalın cəmini tapın. Deməli 4 ilə mənfi 8-in cəmini tapırıq. Bu böyükdən kiçik çıxılır və mənfi 4 işarəsi yazılır. Yəni 8-dən 4 çıxaraq böyük deyəndə, yəni 8-dən 4-ü çıxıb qarşısına 8-in işarəsini atırıq. 22-ci sualda bir hədlin qüvvəti ilə əmsalının cəmini tapın. Yenə bunu standart şəkildə gətirək. 3-ün kvadratı 9, x kvadratı, y kvadratını kvadrata yüksəldəndə y üstü 4, 3-də 1-in kvadratı eləyir 9-da 1, x-in kvadratı x üstü 4 və y kvadrat. 9-lar ixtisar olur, elə 1 qalır və əmsal 1 olur, onu da yazmasaq da olar. X kvadratını y üstü 4 eləyir, x üstü 6 və y üstü 4-dən y-in kvadratı eləyir, y üstü 6. Oxşar olan əsasları eyni olan hədlərin qüvvətlərini cəmləyirik. Bir hədlin qüvvəti ilə qüvvət baxın 6-6, yəni 12-dir. Qüvvəti ilə əmsalının, əmsal da 1-dir, cəmini tapın. 12 ilə qüvvət 12, əmsal 1, cəmi eləyir 13. Cavabı D variantı. Sonra 23-cü sualda çox hədlisi ilə bir hədlinin qüvvətləri hasilini tapın. Gəlin bunu digər tərəfdən bir mötərizəni açsaq. Mötərizəni açmadan da qeyd edəcəm necə olur. Deməli bunu mötərizəni açıb paylama qanununa görə yazanda olur 2a. Bu ifadə a kvadratına vurulanda 2a üstü 4b kubu plus 2a kvadratı b üstü 5 alınır. Bunu b-yə vuranda üstlər toplanır. Deməli çox hədlisi budur. Və bunu da standart şəkildə gətirək. 2-də 1 a kvadratı və b kvadratı. Deyib bu bir hədlisi, çox hədli ilə bir hədlinin qüvvətlərinin hasilini tap. Çox hədli də bunun qüvvəti 4 plus 3, yəni 7-dir. Bu da 2 üstü 2 plus 5, 7-dir. Böyük olan götürülür. Bunlar da bərabərdir ilə 7-ni götürürük. Deməli, çox hədlinin qüvvəti 7-dir. Bu bir hədlərin qüvvəti isə 2 plus 2, yəni 4-dür. Onların da hasilini istəyir. 7-ni 4-ə vururuq, olur 28, yəni B variantı. Sonra 24-cü sual. Çox hədlisin əmsalları cəmini tapın. Burada oxşar hədlər yoxdur. Yəni standart şəkildə gətirmək üçün 5, 4 qüvvətlər fərqlidir. Çox hədlisin əmsalları cəmidir. Mən bunun əmsalı 6-dır.
Bu nə misalı 7-dir, müsbət unutmayaq. Bu 6 yox, mənfi 6-dır, mənfi 6-sı var. Bu da mənfi 7 verir əmsalı. Burada da əmsal müsbət 7-dir. 7-lər islah olur, 6-lar əks işarədir, islah olur. Qalır bir dənə 7, yəni Y variantı. Aşağıdakı da yenə çox adın dərəcəsini istəyir. Dərəcəsi qüvvəti ən böyük olan onun dərəcəsi olur, yəni C. Burada 3-dür, burada 2-dir, burada 1-dir, burada da 2 heç yoxdur, 0-dır. Və olur x-dür, 4 ən böyüyü, yəni dərəcə 4-ə bərabərdir C variantı. 26 çox ədədin qüvvətini tapın. İndi burada bunu bir-bir vurub açmaqdansa daha sadə üsul. Məsələn bu 1 idi, bu da 1-dir, bu da 1, 1-1. İndi burada çox ədədə bilirik ki, dərəcəsi hansısa böyükdürsə, deməli onun qüvvəti odur. Burada 2 ilə 1-i toplayırıq 3. Burada 4 ilə 1-i toplayanda 5. Bu da ki 1-dir. 1. Ən böyüyü budur. Demək buna diqqət edirik. Elə bu toplananı, bu çox bir hədlini gətirib buradakı bir hədliyə vursaq, biz onun dərəcəsini ala bilərik. Ya da ki elə 5 ilə burada hə əmsallar cəmləyirik, cavab edir 7. Daha doğrusu qüvvəti cəmləyirik 7. 4 A üstü 4 B-ni vururuq 2 A B-yə. Bu da 8. A üstü 4 ilə A eləyir A üstü 5. B-lər də eləyir B kvadrat. Demək bu çox ədədin qüvvəti olur. Neçə? 5 ilə 2-ni toplayanda 7. Yəni də bir də hamısını vurub açmanıza ehtiyac yoxdur. Elə mötərizənin içərisində ən böyük dərəcəni tapın. Ən böyük dərəcəni kənarda nədirsə ona vurub qüvvət almış olaraq. Sonra 27 ilə çox ədədin qüvvətini istəyir. Baxın bu 1-dir. 3 üstü 1, 3 ilə 1 4 verir. Bu da 2-nin kvadratı yenə 4 verir. İstədiyimiz biri, yəni ikisi də eynidir də qüvvət 4. Buna vuranda nəticə alınmış olar. Hansı istəyirsiniz yazar. Məsələn 3 a kubu b-ni deyirsinizsə, 3 a kubu b-ni vuraq 2 a kvadratı b kvadratına. Bu eləyir 3 dəfə 2 6 a kubu ilə a kvadratı a üstü 5, b ilə də b-nin kvadratı b üstü 3. Bunun əmsalı, bunun qüvvəti neçə oldu? 5 ilə 3-ün cəmi 8. Və yaxud 4 a kvadratı b kvadratını vura. 4 a kvadratı b kvadratı vurulsun, 2 a kvadratı b kvadratı. 4 dəfə 2 8, a kvadratını a kvadratına vuranda a üstü 4, b kvadratını b kvadratına vuranda b üstü 4. Yenə qüvvətlər 4, 4'dür. Bunlar da toplayanda yenə 8 verir. Yəni eyni nəticəni almış olduq E variantı. 28 ve aşağıdakı ifadəsi aşağıdakilərdən hansına bərabərdir? Sadəcə mötərizə açılır. 2x x-ə vuranda 2x kvadratı, 2x də 3-ə vuranda, mənfi 3-ə vuranda, mənfi 6x. Cavab olur B variantı. Hansına bərabərdir? Burada isə tərsinə ortaq vurğu mötərizə xaricindən çıxardır. A kvadratları ortaqdır. A kvadratını çıxardanda qalır B plus C. A variantı. Sonra 30. Standart şəkli gətirin, yəni mötərizəni açın. 5x kvadratına xy-ə vuranda eləyir 5x kubu y. 5-i mənfi 2-yə vuranda 5 dəfə 2 10, x kvadratı x kvadratı x-ü 4, y kvadratı və 5x kvadratını müsbət 5xy kvadratına vuranda 5-i 5-ə vuranda 25, x kvadratından x-in kubu alınır və y-in kvadratı. Olur belə bir ifadə hansındadır da 5x kubu minus 10xy üstü 4 25x kubu y kvadratı C variantı. Hesablayın. Burada uşaqların etdiyi səhv, yəni səhv demeyeyim, biraz uzun üsul. 2006 kvadrata yüksəldi, sonra 2005 kvadrata yüksəldi və bir-birindən çıxıb. Burada biz bunu A kvadratı minus B kvadratına görə aça bilərik. Yəni 2006-dan bir dəfə 2005-i çıxacağıq və 2006-nın üzərinə bir dəfə də 2005-i gələcəyik. 2006-dan 2005 çıxanda 1 qalır, 2006 ilə 2005-i də toplayanda 4011 verir. Demək 1-i vuranda 4011-ə cavab elə 4011 verir C variantı.
Daha sadə üsul. 32-ci sualda yenə bunu müxtəsərə görə açırıq. X minus Y A kvadratı minus B kvadratı düsturuna əsasən X-dən Y çıxanda verib 8 eləyir. X-in üzərinə Y gələndə 15 eləyir və 8 də 15-ə vuranda alınır 120 B variantı. İndi deyirəm, aydındır. Sonra 33-cü sualda çox hədlisini vurğulara ayırın. Yenə az əvvəlki düstura əsasən bu 16 A kvadratı 4 A-nın kvadratıdır. Yəni 4 kvadratı 3 A-nın 16, A-da da eyni. 49 B kvadratı da 7 B-nin kvadratıdır. Burada deməli A kvadratdan B kvadratdan çıxma düsturuna əsasən birinci mötərizdən ikinci çıxılır, sonra da toplayacağıq. Yəni 4 A minus 7 B və 4 A plus 7 B. Cavab olur B variantı. 34-cü sual. Az əvvəl yazdığım düstura əsasən yenə kvadratlar fərqidir. Onda 120-dən bir dəfə 117-ni çıxacağıq. Bir dəfə də 120-nin üzərinə 117-ni gəlib bərabər eləyəcəyik 3 ayı. 120-dən 117 çıxanda qalır 3. Vurulsun. 120-dən 117 gələndə 100, 237 bərabər 3 A. Hər tərəfi 3-ə ixtisar apara bilərik. Elə A-nın qiyməti də 237 alınır. Cavab olur B variantı. Vuruqlara ayırın. Yenə ortaq vurğun mötərizə xaricinə çıxardaq. Hər iki tərəfdən 2x-i çıxarda bilərik. 2x-i. Çıxardanda burada qalır x kvadratı minus 1. Və x kvadratı minus 1, bu 1-1-in kvadratı yaza bilərdi də. Bu da x minus 1, x plus 1-in açılışı. Açılışı bu cürdür. Cavab olur. A variantı. Sonra 36-cı sual. X kvadratı, Y kvadratı qalır. Olur Y minus X. Sadəcə ortaq vurğun mötərizə xaricinə çıxartma üsulundan istifadə etdik. Yox. D variantı eləmir. Y minus X C variantı. 37-də sadələşdirin. Mötərizəni açsaq, oxşar hədlərə bir baxaq. Demək 7AB 7AB plus 5B minus 2A minus bu 3 A'nı B'ye vururuz. Olur. Özde mənfi diye. Olur mənfi 3 AB. Mənfi 3 AB. Yine mənfi 3'ü müsbət 1'e vuranda işare yine mənfi olur. Olur mənfi 3 A. Minus 4 AB. Bərabərdir. Oxşar hədlərə baxın. 7 AB, çıxaq 3 AB, eləyir 4 AB. Və çıxaq 4 AB. Deməli, bunlar artıq islah oldu, sıfıra çevrildi. 5B minus 2A yerdə qalanları yazıram. Minus 3A. Bərabərdir. 5B minus 2 yadan 3 A çıxanda qalır 5A. Və 5-i də mötərizə xaricinə çıxardanda B minus A. Y variantı. Sonra 28-ci sual. Müxtəsərə görə birincinin kvadratı, 2 A'nın kvadratı eləyir 4 A kvadratı. Birinci, ikinci A'sının 2 misli. 2'ni çevirəndə 6, 6 ve 2, 12 AB. Ve ikincinin kvadratı, o da 9 B kvadratı verir. Cavab olur elə C variantı. Sonra 39'da. Yine burada yazırlar ki, şagirdlər yazır A'nın yerinə 2, 10 da 7-ni kvadrata yüksəldir. Sonra B'ni bir-birinə vurur. Yəni yerinə vurub bu şəkildə ardıcıl hesablayın. Yəni bu sadə yolu bu düstur. Bu düsturun açılışı da A plus B'nin mötərizə kvadratının açılışıdır. Birincinin kvadratı, birinci ikinci yazının iki misli və ikincinin kvadratı. Burada elə düsturun özünü yazanda A'nın yerinə sonra qiyməti yazaq. 2 onda 7 üstəgəl B-yə də 1 onda 3 verib. 1 onda 3-ün kvadratı. 2 onda 7 ilə 1 onda 3-ü toplayanda 4. 4-ün kvadratı yəni 16 cavab olur. C variantı. 39-a baxdıq. 40-cı sual. 40-da 40'da. Her tərəfdən, demə toplanan deyib. 4'ü mötərizə xaricinə çıxara bilərik. X kvadratı plus. Burada qalır 6x. Və 36'dan da 4'ü çıxıbsa 9 qalır. Bərabərdir.
Bu da x plus 3'ün mütərzə kvadratı deməkdir. Birincin kvadratı, birincin ikinci yazın ikimizdir və ikincin kvadratı. Olur 4 vur x plus 3'ün mütərzə kvadratı C variantı. Sonra 41-ci sualda eyni qayda ilə, yəni yerini gətirib yazmaq çox uzundur. Yanlış sayaq da o üsul doğru deyil. 4-ün mötərizə xaricinə çıxardırıq. Qalır x kvadratı minus 2xy plus y kvadratı bərabərdir. 4 qalır. Bu x minus y mötərizə kvadratı deməkdir. Bu demək. Bərabərdir. 4 vurulsun. X-dən 59-dan çıxırıq 30. 9-u və kvadrata yüksəldirik. Bərabərdir. 4 qalır. 59-dan 39 çıxanda 20. 20-nin kvadratı. 4 vurulsa 20-nin kvadrata yüksəldəndə 400. Bu da eləyir 1600 D variantı. Sonra. 42-ci sualda. Apels B-nin qiyməti 4 verilib. Bir də belə bir qiymət verilib. Elə bu düsturun açılışıdır. A kubu plus B kubu elə verilən bu ifadələrin hasilinə bərabərdir. Yəni A plus B düsturun açılışı necə idi? A plus B A kvadratı minus AB plus B kvadratı demək. Bu da arada vurmadır. A-nın üstə B gələndə 4 vermir. 4 vurulsun. Bu ifadəni də baxın burada yazıb. O da 15'dir. 4'ü 15'e vururuq. 60 Y variantı alır. Sonra 43. sualda. Yenə 4'ün mötərizə xaricini çıxarsa qalır x'in kubu minus 1. 1'i də 1'in kubu yaza bilərəm də. Burada da 4 qalır. Kublar fərqinə görə açırıq. X minus 1. X kvadratı plus x plus 1. Birinci, ikinci hasili, ikincinin kvadratı. Bu da Y variantında qeyd olunub. Sonra dördüncü sual. Yenə vuruqlara ayırın. Baxaq, necə ayıraq bunu? AB, 4AB. Burada 5AB verir, amma ihtiyac yoxdur ona. Biz burada bu ikisini bir qruplaşdıraq. Digər ikisini də bir qruplaşdırsaq, burada A mötərizə xaricinə çıxır. Qalır B minus 2A. Və buradan da mənfi 2B-ni çıxardıq. Mənfi 2B-ni çıxardanda B minus, burada da 2B-ni çıxardanda qalır 2A. Mənfini unutmuruq. Mənfini çıxardanda artıq burada işarə mənfi olur. Mənfi mənfi vuranda təzədən müsbət verəcək. Və burada da ortaq vuruq bunlardır. B minus 2A və yerdə qalır A minus 2B. Deməli A minus 2B, B minus 2A C variantı. Vuruqların yerini dəyişəndə hasil dəyişmir. Digər sualda da yenə birinci ilə ikinciyə biri qruplaşdıraq, digərini də bir. Buradan x-in mötərizə xaricinə çıxaranda qalır y plus 4. Və burada da y plus 4 qalsın. Bu da mötərizəyə alsaq, yəni görünən ki, x plus y plus 4 ortaq vuruqdur. Y plus 4 və bunun əmsalı 1-dir. X plus 1 qalır yerində. Olur y plus 4, x plus 1 A variantı. Sonra 46-cı sualda yenə ikisini bir qruplaşdıra bilərik. Bu ikisinə bir baxsaq, AB mötərizə xaricinə çıxır. Yerində qalır 3 plus B. Sonra minus. Buradan da bunu bir qruplaşdırsaq, mənfi 2A kvadratını çıxara bilərik. 2A kvadrat. Mənfi 2A kvadratını çıxardan da 3 qalır. Burada da mənfi daha çıxıb müsbət B olur. Baxın, mənfi 2A kvadratını 3-ə vuranda mənfi 6A kvadratı. Mənfi 2 A kvadratını B-yə vuranda mənfi olur. Mənfi 2A kvadratı B. Burada da ortaq vuruq bunlardır. 3A plus B. 3A, 3 plus B daha doğrusu. Digərində de AB minus 2A kvadratı. AB minus 2A kvadratı. Bərabər. 3AB qalsın, 3 plus daha doğrusu B qalsın. Və burada da yəni belə bir cavab variantı görmədiyimiz üçün burada A-nı mötərizə xaricinə çıxardırıq. A-nı qarşıya çıxardanda qalır, burada B qalır, minus 2A. B minus 2A. A-nı da sonradan əvvəl atır, fərqi yoxdur. Deməli olur
3 plus B A ve 1 minus 2 A cevab olur C variantı. Yəni vuruqların yerini dəyişsək cavab dəyişməz. Çoxhədini vuruqlara ayırın. Əvvəlcə birincini, bu mötərizə olan ifadəni biz mötərizəni açsaq. 2AB, 2A'nı da 1'e vuranda 2A. Üstüne gəl 3B, üstüne gəl 3, üstüne gəl AB, üstüne gəl A. Bərabərdir. Burada nə edə bilərik? Gəl oxşar olanlara bir baxaq. 2AB bu, AB bu. Olur nə? 3AB. 2A bu, 2 də A bu. Daha doğrusu 1 A da burada olur 3A. Plus ve 7 də bu kalır. Onu da yazırıq. 3B plus 3. Bərabərdir. Birinci, ilk ikisini bir qruplaşdıraq. Digər ikisini də bir. 3-ü mötərizə xaricinə çıxarsa, elə ümumilikdə 3 çıxır qarşıya. Neyse, 3-ü çıxarsaq 3 alın. Yerdə qalır 1 plus 1. Üstəgəl. Buradan da 3-ü çıxardan da yenə qalır 1 plus 1. Bərabərdir. 1 plus 1 qarşıya atılır. Hər ikisində var. Və yerdə qalır 3A plus 3. Burada da 3-ü mötərizə xaricinə çıxarsaq, 3-ü buradan çıxardıb qarşıya atsaq, 3-ü çıxardan da burada 1 qalır. Olur 3 vurulsun B plus 1 və A plus 1 ilə A variantı. 48-ci sualda vuruqları ayırmalıyıq. İndi yazdığımızın tərsi x kvadratı plus x kvadratı plus 7x-i yaza bilərik necə? Yaza bilərik 6x plus x. 7x-in əvəzinə 6x plus x yazın. Və plus 6. Baxın, bu yenə də 7x-i. Yenə indi ilk ikisini qruplaşdırırıq. Buradan x-i mötərizə xaricinə çıxarsaq x plus 6 qalır. Plus, bu da olduğu kimi mötərizdə yazdım x plus 6. Hər iki tərəfdə oxşar hədlər var. X plus 6 və qalır x plus 1. A variantı. Sonra 49-cu sual. İfadəsini vuruqlara ayırın. Az əvvəl yazdığımız tipdən 10 A-nı parçalayaq. A kvadratı minus 10 A-nın əvəzinə 7 A minus 3 A yaza bilərəm. Yəni işarələr eynidir. İkisi də mənfidir. O zaman toplayanda yenə 10 A verəcək. Plus 21. Yenə ilk ikisinə bir baxırıq, digər ikisinə bir. Buradan A-nın mötərizə xaricinə çıxardan da A minus 7 qalır. Minus. 3-ü də mötərizə xaricinə çıxarsaq A minus 7 qalacaq. Yəni mənfiyə diqqət edin. Mənfi vuranda yenə müsbət verəcək. A minus Y hər iki tərəf, 7 hər iki tərəfdə ortaqdır. Yerdə qalır A minus 3. Yəni A minus 7 və A minus 3 cavab olur. C variantı. 50-ci sualda mötərizəni əvvəlcə açıb sadələşdirək. Müxtəsərə görə birincinin kvadratı minus, birincinin ikinci yasının iki misli, plus ikincinin kvadratı və sonra yazılıb plus 4m n bərabərdir. Burada m kvadratı 2m bu mənfi 2m, bu da müsbət 4m. Böyükdən kiçiyi çıxırıq, olur 2mn plus n kvadrat. Bu düsturda m plus n'in mötərizə kvadratının açılışıdır. Birincinin kvadratı, birinci ikinci yazının ikimizdir və ikincinin kvadratı. Bərabər. M-in yerinə qiyməti yazırıq. 0 tam %2 üstə gəl. N-in yerinə də 0 tam %8-i yazıb kvadrata yüksəldir. Bunları toplayanda toplayanda neçə eləyir? 0 tam 0 tam onda 1 mötərizənin içərisində. Üstünə kvadrat yazılıb. Bu da 0 tam %1 deməkdir. Cavab olunur C variantı. 51-də. 51-də müxtəsərə görə yenə bunu necə yazaq? X minus 3-ün kvadratı minus 25-in əvəzində də 5-in kvadratı yazalım. Baxın, A kvadratı minus B-nin kvadratı. O düsturu əsasən açacağıq. Deməli, bir dəfə çıxması ilə 5 çıxmalıyıq. Bir dəfə də üzərinə 5 gəlməliyik. Bərabərdir. X minus mənfi 3 mənfi 5 eləyir 8. X minus 8 və X minus burada da əks işarəlidir. 5-dən 3 çıxanda 2 qalır. X plus 2. Deməli, X minus 8, X plus 2 Y variantı. 52-ci sualda.
52-də A kvadratı plus B kvadratına aid belə bir düstur var. Bu A minus B-nin mötərizə kvadratı üstəgəl 2AB-ni açır. Yenə bunu müxtəsərə görə açanda 2AB-lər ixtisar olacaq. Yenə bu qalacaq. Və bizə verib A minus B-ni, yəni A minus B-nin qiyməti 2-dir. Olur 2-nin kvadratı üstəgəl 2 vurulsun AB. AB-nin də qiyməti 3-dür. 2-nin kvadratı 4, 2 dəfə də 3, 6 toplayanda cavab edir 10, B variantı. 53-cü sualım, bu da eyni qayda. Gəl bunu digər tərəfdə yazalım, biraz uzun gedəcək. Bu da qarışıqlıq olmasın. Demək, x kubu plus y kubunu açırıq. X kubu, üstəgəl y kubu, bunun düsturu x plus y, x kvadratı minus xy plus y kvadratı. İndi x plus y'i bilirik. 5. Yəni 5 vurulsun. Ama burada x kvadratı minus y kvadratı plus y kvadratını bilmirik. Onu biz onu hesablayalım. Bunun əvəzinə, baxın, x plus y deyil, bərabər 5. Bu hər tərəfini kvadrata yüksəldi. Olur x kvadratı plus 2xy plus y kvadratı bərabər 5'in kvadratı 25. Ve buradan ne alınır? X kvadratla y kvadratı kalsın. Üstəgəl 2 vurulsun xy. Xy de 3'dür. Yani içini vuracağız 3'e. 2 dəfə 3, 6 ve bərabər 25'e. Burada da x kvadratı plus y kvadratını hesablayanda 25'ten 6 çıxırıq. Qalır 19. Demək biz burada x kvadratı üstəgəl y kvadratın yerinə 19 yaza bilərik. 19 və minus xy-i unutun ya. Xy de 3'dür. 5 vurulsun 19'dan 3 çıxanda 16, 5'i de 16'ya vuranda alınır 80. Cavab D variantı. Yenə kısaca burada kvadrat gördüyüsə bizə verilən ifadənin hər tərəfini kvadrata yüksəldib nəticəni ala bilərik. 54-cü sualda vuruqlara ayırın. Demək, ilk ikisini bir qruplaşdıraq, digər ikisinə də bir baxarıq. Burada bu ikisindən M kubunu mötərizə xaricinə çıxardanda qalır M minus 1. Minus, burada sadəcə mənfini atıram qabağa. O da mötərizənin içərisində qalacaq M kvadratı minus 1. Mənfi atanda bu şəkildə qalır. Və bu da bir də birin kvadratı yaza bilərik də. M kubu qalsın. M minus 1 minus. Bu A kvadratı minus B kvadratına görə bir dəfə M minus 1, bir dəfə də M plus 1 gedir. Burada ortaq vuruq bu. Digər tərəfdə də bu. M minus 1-i çıxardırıq mötərizə xaricinə. Qalır M kubu minus. M kubu minus. M plus 1. M plus 1. Mötərizəni unutmayaq. Mənfi digərlərinə təsir edəcək. Ona görə mötərizədə yazdım. Mötərizəsiz yazsaq elə bu mənfi burada müsbət çevrilir, mənfi olur. Nəticə o cür alınır. C variantı. Mötərizəni silirik buradan. O şəkildə. Qarşıda mənfi olanda mənfi daxildəkilərin hər birinin işarəsinə təsir edir. Sonra 55-ci sualda ifadənin ən kiçik qiymətini tapın. Bu ifadədə x kvadratı plus 6x plus 11'i 9 üstəgən 2 kimi yaza bilərik. Ve burada da alınır x plus. Baxın bu x plus 3'ün mötərizə kvadratının açılışıdır. Üstəgən 2. Biz burada ən kiçik bura, yəni bu kvadrata yüksəldən ən kiçik qiymət 0 alına bilər. 0-ın da üzərinə gələndə ən kiçik qiymət olur 2. Yəni ən kiçiyi göstərən budur, mötərizə kənarında olan qiymət. Və yaxud da n bərabərdir 4ac minus b kvadratı bölünsün 4a düsturuna görə də hesablaya bilərik. Ən kiçik qiymətin tapılma düsturu. 4a burada bu əmsal a'nı göstərir. Yəni birin yerində burada 1'dir də bu a'nı göstərir. Bu b'dir, bu da ki c'dir. 4a yəni a 1'dir. 4 vur 1 minus b yerində 6 durub. 6'nın kvadratı. Bölünsün 4'a. Yox, desturda seni unuttum. Bizi de gel. 4AC'ydi. 4AC dedim. Burası seni yazmadım. 4AC. Yani 4 vurulsun A. Bakın bu A'dı. Bu B'di. Bu da ki C'ni gösterir. C.
vurulsun 11 minus B'nin kvadratı, yani altın kvadratı bölünsün 4 vur A. Beraberdi 4 11'e vuranda 44, altın kvadratı 36 bölünsün 4. Bu 8 verir, 8 de 4'e bölende yine de içine almış olur. Hansı sonun istesen seçse doğru. Sonra diğer sualda menfini yine karşı yatak birinci sonuna yazsam. Menfi x kvadratı minus 6x min plus 10. Beraberdi. Menfi x kvadratı minus 6x plus 10'u 9 plus 1 için yazırım. Bu x minus 3'ün mötərizə kvadratıdır. Deməli x minus 3'ün mötərizə kvadratı plus 1. Ve beraberdi. Mənfiyi açsaq, mənfi x minus 3'ün mötərizə kvadratı mənfi buna təsir edir, minus 1. Ve burada da en küçük kıymet olur mənfi 1. Y variantı. Ya da bayaq yazdığım düstur əsasında hesaplayıp nəticəni ala bilərsiniz. Yine eyni sualda A'nın hansı qiymətində ifadə en küçük qiyməti alır? Demek biz əvvəlcə bunun en küçük qiymətini tapırıq. Sonra A'ya hansı qiymət verəndə həmin ədəd almış olar. Burada A kvadratı minus 8A plus 18'i 16 plus 2 kimi yazıq. Yani bir müxtəsər kvadrat, bir müxtəsər düsturunu almaq için. Bu A minus 4'ün mötərizə kvadratıdır ve plus 2. Demek bunun en küçük qiyməti müsbət 2'dir. Bəs A'nın yerine hansı qiyməti yazsaq, biz həmin o müsbət 2'ni alaq, onu tapmalıyıq. Deməli, A kvadratı minus 8 A plus 18. A'nın yerine hansısa qiyməti yazsam, cavab olacaq 2. Çünkü en küçük qiyməti 2'ni alacaq. Burada həll edəsək, A kvadratı minus 8 A 2'ni bu tərəfə keçəndə mənfi ilə keçir, 18'dən çıxılır. Qalır 16, bərabər 0. Bu da A minus 4'ün mötərizə kvadratı bərabər 0. A minus 4 bərabər 0, A da bərabər 4'e. Deməli, A'nın yerine 4 yazsaq, bu ifadə ən kiçik qiymət olan 2'ni alacaq. Deməli, ən şərti diqqətlə oxuyuruq. Sonra 58-ci sualda ifadəsində C neçə olmalıdır ki, 2 ədədinin kvadratı alınsın? Bu 4x-in mötərizə kvadratıdır, düzdür. Bu da 8x. Düstura görə birinci, ikinci hasilinin kimisidir? Birinci 4x-dir. İkinci nədir bilmirəm, o qalsın. Və bir də mən bunu 2-yə vurmalıyam. Baxın, birinci, ikimizli və ikincini də bilmirəm. Bunu yazaq y, bilmirik neçədir. Plus həmin o y-in kvadratı. Yəni c-nin yerində dayanacaq qiymət odur. Y-in kvadratı. İndi birincinin kvadratı 3 zaddan da 16x kvadratı. Bu düz. Birincini ikinciyə vurub, daha doğrusu birincini bu 4x-i burada duran ədəd neçəsi ona vurub, sonra əlavə 2-yə vuranda 8x alır. Deməli, yine həmin yerdə qiymət 1-dir. Yəni 16x kvadratı minus 8x plus 1'in kvadratı yazar. Bu 4x minus 1'in mötərizə kvadratı deməkdir. Birincinin kvadratı, birinci, ikinci yazın ikimizdir və ikincinin kvadratı. Onda c-nin yerində nə dayanır? C-nin yerində dayanır 1 kvadratı, yəni 1. 1 olarsa biz onu kvadrat, iki ədədin kvadratı şəklində yaza bilərik. 59. Aşağıdakı bir hədlərdən neçəsinin dərəcəsi 18. Bayaq qeyd etdiyim dərəcəsi 18-dir, üstlər toplanır. 2 ilə 9 eləyir 11. Bunun dərəcəsi 11-dir. Sonra bunu standart şəkildə gətirsək, 2 qalır. A kubu kvadrata 3 zaten daha üstü 6 vurulsun. Bu da B üstü 12 verir. 6 ilə 12'ni toplayanda bunun dərəcəsi 20 olur. Sonra 12 bu, 3 bu, 3 bu. 12 üstü 3 kəndi 15, üzerine 3 kəndi 18. Sonra 2 dəfə 3, 6. Bu da 6 elədi, 12. Üzerine de 8 gələndə 20. 6 dəfə 2, 12. Üzerine de 3 gələndə üzerine 3 kəndi 6 ve 2, 12. Üzerine de 3 kəndi 15. Demek bizden istedik ki, neçəsinin dərəcəsi 18'dir. Bir dakika, burada səhv hesabladım. 6 ile 12, 18 verir. 20 yazmışım. 18.
Burada da 20, 18, 15. Lisesinin dərəcəsi 18'dir deyəndə, baxın, bir burada 18 aldıq. Bir də burada 18 aldıq. 18'dir bu, 6 ilə 12, 18. İki dənəsin. Cavablar B variantı. Bəzən olur mu, hangi səhvlər yazıram? Yəni bu hər kəsdə olur. Məlumdur ki, yorulanda hesablamanı səhv edirik. Çoxhədlinin dərəcəsini müəyyən edin. İndi bunun hamısını açmaq lazım deyil. Çoxhədlinin dərəcəsi demir. Bu mötərizədə dərəcə neçədir? Ən böyük olan, yəni 14. İli biz x üstü 14-ü kvadrata yüksəlsək, alınacaq x üstü 28. 14-ü 2-yə vururuq, 28. Sonra vurulsun. Vurma yazdım. Bəs burada çoxhədlinin dərəcəsi neçədir? X üstü 1, yəni 1. X üstü 1 kuba yüksəlsə, eləyəcək x kub. Və bu x 28-dən x üstü 3 də x üstü 31 verir. Deməli, biz bu çoxhədlini, yəni açıb eləsək, dərəcəsi olacaq 31. Yəni elə böyüklərlə işləyirik. Ən böyükləri götürüb onlara diqqət edirik. İndi məsələn 61-də bu 5-ci dərəcədən qüvvətə yüksəlir. Yəni mən bunu necə aça bilərəm ki? Onda elə ən böyüyünü götürürük. Bu çoxhədlinin dərəcəsi x kvadratdır. Yazırıq x kvadrat. Demir 5-ci dərəcədən yüksək, yüksəldi 5-ci dərəcədən. Vurulsun. Burada dərəcəsi ən böyük olan nədir? X-dir. Vurulsun x. Neçənci dərəcədən qüvvətə yüksəldik? 4-cü dərəcə. Bəs burada dərəcəsi ən böyük olan x-in kubudur. Onda deyir kvadrata yüksəldik. Bərabərdir. Sadəcə dərəcəni tap deyəndə ən böyükləri götürüb hesablayırıq. 2-ni 5-ə vuranda x-i 10, vur x-i 4 və bu da x-i 6 verir. Üstləri də toplayanda deyir x-i 20. Deməli, bu ifadənin dərəcəsi elə 20-yə bərabərdir. B variantı. Çoxhədinin qüvvəti 23 olarsa, M-i tapın. Deməli, bu çoxhədinin dərəcəsi 7, 6, 1, 14 verir. Bizə deyir 23 olsun. Deməli, burada 4 ilə M-i toplayanda nəticə olmalıdır 23. Onda M-in qiyməti 23-dən 4 çıxırır, qalır 19, Y variantı. Daha sonra 63-cü sual. Çoxhədisini standart şəkilə gətirib, bu kvadratların misallarının cəmini tapın. Yəni götürək çoxhədini standart şəkildə. Deməli, bizə x kvadratı ilə y üstü 4 verir. Biz yalnız onlarla işləyə bilərik. Ama bunu biraz uzun gedəcək. Ən asanı elə açsaq. X kvadratını x kubuna vuran deyir x üstü 5. 4x-i buna vuran deyir 4x üstü 4. Bir olsun. X kvadratını bu x kvadratına vuranda x üstü 4. Mənfi 4x'i x kvadratına vuranda 4x'in kubu. X kvadratını 1'e vuranda x kvadratı. Ve mənfi 4x'i 1'e vuranda eləyir mənfi 4x. Bu sadeləşdirə, yəni oxşar hədlər var burada. Bir x üstü 5 qalır. 4x üstü 4 əks işarəli çıxırıq. Eləyir 3x üstü 4. Minus 4x'in kubu plus x'in kvadratı minus 4x. Bizə deyir x kvadratı və x üstü 4 hədlərinin əmsallarının cəmini tap. X kvadratının əmsalı müsbət 1'dir. X üstü 4'ün əmsalı isə mənfi 3'dür. Mənfi 3. Bir həmin çoxhədlərin cəmini tapın. Deməli, birin üzərinə mənfi 3 gəlməli. Bu da mənfi 2 Y variantı verir. Sonra 64-cü sualda burada da burada necə yaza bilərik? 120-nin kvadratı minus 116 vur. Belə yazaq. 120-nin kvadratı minus 116 ilə 124. 116-nın əvəzinə 120 minus 4 yaza bilərəm də. 120-dən 4 çıxanda yenə 116 verir. Vurulsun. 124-ün əvəzinə isə 120 plus 4 yazırım. Yəni toplayanda 124 verir. Minus 4-ün kvadratı. Yəni dəyişən heç nə yoxdur da. Bu da 116 deməkdir. Bu da 124 demək. Bərabərdir. 120-nin kvadratı minus. Bunu müxtəsərə görə açsa, yəni A kvadratı A minus B, A plus B. Onda 120-nin kvadratı minus 4-ün kvadratı. Və minus yenə 4-ün kvadratı. Bərabərdir. Mənfiyə görə mötərizəyə aldım. Orada necə olacaq deyə. 120-nin kvadratı minus. Bu mənfi hər birinə təsir eləyəcək. Olacaq 120-nin kvadratı plus mənfi. Mənfi təsir eləyir. Götürüb oradan plus yazmıyoruz. Mənfi eləyir onu. Müsbət 4-ün kvadratı və minus yazılıb kənarda 4-ün kvadratı.
120'nin kvadratından 120'nin kvadratını çıxanda bunlar əks işarəli silah olur, sıfır qalır. 4'ün kvadratından 4'ün kvadratını çıxanda yenidən sıfır qalır. Yəni ümumi nəticə olur sıfır. C variantı. Daha sonra 65-ci sual. Baxın, A'nın kvadratı minus B'nin kvadratı. Onda biz bunu A minus B, A plus B'ye göre atsa bilərik. Digər tərəfdə yazın bunları. Aşağıdakına belə baxarım. Deməli, yazırıq A plus B minus C. Bu birinci mötərizdən. İkinci mötərizdən toplayaq və bir dəfə də çıxaq. Bir dəfə toplasaq üstəgəl A minus B minus C. Bu toplanması. Bir də birinci mötərizədən çıxaq ikinci mötərizdən. Çıxılsın. İkinci mötərizdən götürüb olduğu kimi yazmırıq. Çünki mənfi var axı qarşıda, ona təsir edəcək. Çıxaq ikinci mötərizdən də qeyd edirik. A minus B minus C. Burada belər əks işarəli silah olur. Qalır A, yəni 2A. C ilə də C, 2C. Burada mötərizəni açsaq. A plus B minus C minus A. Mənfi təsiri müsbət B. Mənfi təsiri müsbət C. Yəni o mənfini unutmuruq. Çox vaxt o yaddan çıxır. Birinci mötərizə qalsın. 2A minus 2C. Və burada A-lar əks işarəlidir. C-lər də əks işarəlidir. Qalır B ilə B. Yəni 2B. Bu da bərabərdir. Bu ikili mötərizə xaricdən çıxarsaq. 2 vur A minus C. Vurulsun 2B. 2-ni 2B-yə vuranda 4B. A minus C. Yəni olur 4B A minus C Y variantı. 65-də eynən 12 kimi. 65-də də yenə bu birincinin kvadratıdır. Çıxılsın digər mötərizənin kvadratı. Onda bir dəfə çıxacağıq. Yəni x-dən çıxacağıq x minus 2-ni və x-in üzərinə gələcəyik x minus 2-ni. Bu toplam olanda mötərizəyə ehtiyac yox idi. Bu mötərizəni açsaq, alır x minus x, mənfi təsiri müsbət 2. Və digər mötərizdə x plus x minus 2. Bərabərdir. X-lər islah olur, qalır 2 vurulsun. Bu da x-dən x, 2x deməkdir, minus 2. Bərabərdir. Variantlara əsasən bu ikini mötərizə xaricdən çıxardacağım. 2 vur 2 də mötərizə xaricdən çıxaranda 4 deyil. Yerdə qalır x minus 1, yəni C variantı. Sonra 67-ci sualda az əvvəlki düstur. Eynən. A plus 1-dən çıxırıq. A minus 1-i. Bu bir mötərizə. Bir dəfə də toplayacağıq. A plus 1-in üzərinə A minus 1 gəlcək. Yəni A kvadratı minus B kvadratının açılışına görə. Bu mötərizəni açsaq. A plus 1 minus A. Mənfi də mənfi təsiri plus 1. Bu bir mötərizə. Burada da A'lar topluyor. Bu birler islah olur. Kalır 2A. Beraber. Burada A'lar islah olur. Birincisi de bir yerinde 2'ye vurulsun. Burada da 2A'ydı. Bu beraber de 4A'ya D variantı. Altmış 68. 81'in əvəzinə gəlin yazaq 9'un kvadratı. Yenə 81. Yenə az əvvəlki düstur. 9'dan çıxacağıq e minus 3'ü və 9'un üzərinə gələcəyik e minus 3'ü. Mənfi olanda hər dəfə bunu qeyd edirəm. Mənfiyə diqqət edirik. 9 minus e mənfi təsir edir. Plus 3 olur. Və bu da 9'dan 3 çıxanda 6 plus e. 9'un üzərinə 3 gələndə 12 minus m bu birinci mötərizdə, ikinci mötərizdə 6 plus m. 12 minus m, 6 plus m. Yəni D variantı. Həmin düsturu burada da nəzərə alacağıq. Birinci mötərizədən çıxırıq ikinci mötərizəni. Və birinci mötərizənin üzərinə gəlirik ikinci mötərizəni.
A kvadratı minus B kvadratı bərabər A minus B, A plus B. Və bu mötərizəni açıq. X plus Y minus 1 minus X. Bu mənfi mənfi təsir edir. Plus Y olur. Mənfi müsbətə təsir edir. Minus 1 olur. Burada da baxın Y-lər əks işarəlidir. 1-lər əks işarəlidir. Vururuq 2X-ə. Bərabərdir. X-lər əks işarəldi getdi. Y-lə Y eləyir 2Y. Mənfi 1, mənfi 1, minus 2. Vurulsun 2X. Bərabər. Burada 2-li mötərizə xaricindən çıxardanda Y minus 1 qalır. Vurulsun 2X. Və içində 2X-ə vuranda 4X, mötərizədə Y minus 1. Hansı variant oldu? 4X, Y minus 1 elə A variantı. 70-ci sual. Birinci ilə ikincini bir qruplaşdıraq, digər ikisini də bir. Buradan x kvadratı mötərizə xaricinə çıxır. Qalır x minus 3 minus. Buradan mənfi 1-i çıxardıram. Baxın, mənfi 1-i də yazmıram da. Yəni, mənfini çıxardıram. Qalır x minus 3 bərabərdir. X minus 3 hər ikisində ortaqdır. Bu əmsal 1 deməkdir də. Yəni, x kvadratı minus 1 qalır. Bu x kvadratı minus 1 də x minus 1, x plus 1-in açılışıdır. Yəni, kvadrat yazsaq görünəcək. Demək, olur x minus 3, x minus 1, x plus 1, B variantı. 71-ci sualda. İfadəsinin vuruqlarından biri aşağıdakılardan hansıdır? Baxın, burada x-i Y kvadratını, X kvadratını və minus 2XY'i bir qruplaşdıraq. Və yazıram X kvadratı plus Y kvadratı minus 2XY. Z kvadratını axıra salırım. Z kvadratı. Bərabər. Bu nəyin açılışıdır? X minus Y mötərizə kvadratı. Yerdə qalanını da yazıram. Minus Z'in kvadratı. Bayaq yazdığım düsturə sayısı. Bir dəfə çıxma, bir dəfə toplama. Yəni A kvadratı minus B kvadratının açılışına görə. X minus Y'dən bir dəfə z-i çıxacağıq. X minus y-in üzərinə bir dəfə z-i gələcək. Və bizdən nə soruşurdu? İfadənin vuruqlarından biri aşağıdakılardan hansıdır? İki dənə vurğu var. Biri bu, digəri isə budur. X minus y plus z, x minus y minus z. D variantı. İfadəsini vuruqlara ayırın. Burada 3x kvadratı qalsın. 5x-in əvəzinə 3x yazaq, plus 2x. Və plus 2 bərabərdir. İç ikisinə bir baxacağım, digər ikisinə də bir. 3x-in mötərizə xaricinə çıxardanda x plus 1 qalır burada. Burada da 2-nin mötərizə xaricinə çıxardanda qalır x plus 1. Bərabərdir. X plus 1 mötərizə xaricinə çıxır, hər iki tərəfdə ortaq vuruqdur. Yerdə qalır 3x plus 2. Yəni 3x plus 2, x plus 1 elə A variantı. Sonra 73-cü sualda ortaq vurğu mötərizə xaricini çıxarmaqla yaza bilərik. Baxın, hər iki tərəfdə Y plus 1 var. Y plus 1-i mötərizə xaricinə atanda yerdə qalır Y minus 2 və minus Y minus 1. Y minus 2 minus Y minus 1 qalır. Bərabər. Y plus 1-i yazırıq. Y minus 2 mötərizəni mənfiyə görə açıram. Minus Y plus 1. Mənfi işarələr təsir edir. Y-lər islah olur. Olur Y plus 1, bu bir mötərizə vurulsun. Mənfi 2-nin üstə də bir cəmdir, mənfi 1. Y-in qiyməti yazılıb, mənfi 5 də gətirək yerinə yazaq. Mənfi 5, üstə gəl 1, vurulsun, mənfi 1. Mənfi 5-dən 1 çıxanda mənfi 4, onu da mənfi 1-ə vuranda eləyir müsbət 4. O da haradadır? Y variantında. Sonra 74-cü sual. Maraqlı sualdır da. Deməli, baxın bu A minus B, A plus B. Yəni A kvadratı minus B kvadratının açılışıdır. Burada da kvadratı yazıb da birin kvadratını yazmaq lazım deyil. Bu elə bu demək. Yerdə qalanları yazaq. 3 kvadratı plus 1, 3 üstü 4 plus 1 və minus 3 üstü 8 minus 3.
Bərabərdir. İndi bəs bu nə deməkdir? Bu da yenə A kvadratından B, baxın kvadratlar ata bilərəm də. A kvadratından B kvadratından çıxır bir dəfə, bir dəfə A'dan B-nə çıxır, bir dəfə də A'nın üzərinə B gəlir. Deməli bu da 3 üstü 4 minus 1 üstü 4-ün açılışıdır. Da birincisi də 4 yazmıram. Və digər qalsın. Minus 3 üstü 8 minus 3 bərabərdir. Bu da nəyin açılışıdır? Yenə eyni düzdür. Yenə 3 dəfədir artıq A kvadratı minus B kvadratının açılışını gördük. Deməli bu da 3 üstü 4-ün kvadratı ilə 1-in kvadratının açılışıdır. 3 üstü 4-ün kvadratı eləyir 3 üstü 8 minus 1-i də 1-ə vuranda 1 minus 3 üstü 8 minus 3 və bunu buna bərabərdir. Yerdə qalanı da yazdım. 3 üstü 8-lər əks işarəlidir. Ona görə islah olub. Qalır mənfi 1 minus 3. Bu da mənfi 4 verir. C variantı. 75-ci sual. Bayaq bu tipdə biri var idi. Deməli, birincinin kvadratı, deməli, x-in hansı qiymətlərində 2 ədədin kvadratı ola bilər? Bu, 5-də 2-nin, 5-də 2 a-nın kvadratıdır. Üstə gəl, x bilmirəm nədir. 16-da 1-də 4-də 1 b-nin mötərizə kvadratı deməkdir. Baxın, birincinin kvadratı, ikincinin kvadratı. Onda burada da olacaq birincinin ikinci yazını ikimizdir. Birinci 5-də 2 a-dır. İkinci 4-də 1 b-dir. Və bunun da ikimizdir. 2-ni 2-yə vuranda 4, 4-lər ixtisar olur. Qalır 5-də 1 a-b. 5-də 1 a-b c variantı. 70-ci problem oldu. Sən 70-ci 74-ün izahını verdim. 74-ü qeyd elədim. Bilmem videoda düşdü mü, düşmədi mi? Və 75-i də izah elədim. Təkrar yenə göstərim. Desən düşmədi. 5-də 4-ün. Ben görüm burada düşür mü? Yox. Demək 5, 25-də 4-ü yazdıq. 5-də 2 a-nın mötərizə kvadratı plus x plus 16-da 1 yaza bilərik. 4-də 1 b-nin mötərizə kvadratı. Demək birincinin kvadratı, ikincinin kvadratı. Burada da olacaq birincinin ikinciyə hasilinin, yəni 5-də 2 a-nın 4-də 1 b-yə hasilinin 2 misli. Burada 2 ilə 2 dəfə 2, 4 məxrəcdən ixtisar gedir. Qalır 5-də 1 a-b, yəni c variantı. Sonra 76-cı sual. Eynilik çevrilmələrinin köməyi ilə ifadənin ən kiçik qiymətini tapın. Bayaq yazdığımız şəkildə. Deməli burada bu x kvadratı 4x y. Deməli x kvadratı plus 4x. Sonra 4y kvadratı üstə gəl 12y plus 7. Bu x plus 2x. Deməli burada 7-ni parçalayın. Yazırıq x kvadratı plus 4x plus 4 plus y kvadratı plus 12y plus deyəcəm niyə bu cür yazdığımı. Deməli 6 bir de 7 var. Burada 6 yazıqdır. Yox, 36 mı yazır? Deməli, biz el etməliyik ki, orada 2 dənə müxtəsər vurma düsturu yaransın. Bu x kvadratı plus 4x plus 4. Bu, onu yaratdıq. Bu x plus 2-ni mötərizə kvadrat. Bu da y plus 6-nın 36 mı yazılmalıdır? Y plus 6-nın mötərizə kvadratı. Ha, burada səhv elədim. Bizi də gəl. Burada nəyi səhv elədim? Çünki bu 4y kvadratıdır. 4-ü unutdum. 4y kvadrat. Yəni bizə verilən bu iki ifadə var. Bu iki ifadə. Və plus 7. Biz 7-ni ilə parçalamalıyıq ki, həmin bu iki ifadəni müxtəsərə görə yaza bilək. İfadənin cəminin kvadratı kimi yaza bilək. X kvadratı plus 4x var.
Bir de plus 4 olsa, bak bu yazı x plus 2'nin mötərizə kvadratı olacaq. Süsləyəcəm. İndi bunu necə yazım? Deməli, bu 4y kvadratı, yəni 2y-in mötərizə kvadratıdır. Onda burada 9 olsun ki, biz bunu 2y plus 3'ün mötərizə kvadratı kimi yaza bilirik. Və üstəcə, yəni 7-ni xırdaladıq. 7-nin 4-ünü buraxdım, 9-unu buraxdım. Axı 4-dən 9 13 verir, burada 7 yazdım. Onda biz ardı ilə minus 6 yazmalıyıq. Baxın, bir tane açıram. X-in kvadratı. Birinci, ikinci yazın kimisi eləyir? 4x. Üstəcəl 4. Üstəcəl 4. İkincinin kvadratı 4y kvadratı. Birinci, ikinci yazın kimisi 12y. Ve üçün kvadratı da 9. Dördün üstü 9, yani da 13. 13'ten daha altını sandı. Yine 7 kalır. Bərabərdir. Biz bu kvadratlarda elə ən kiçik qiyməti istəyirik. Ən kiçik qiymət bu mötərizənin 0 ola bilər. 0-ın da kvadratı 0 verir. Bu da 0-a çevrilir. Ən kiçik qiymət bu kənarda qalan ədəd olur. Yəni 6, mənfi 6, C variantı. 77-ci sualda. Yenə düstur 32 minus 28 və 32 plus 28. Məxrəzdə də 24 minus 12, 24 plus 12 kimi yaza bilər. Bərabər 32-dən 28 çıxanda 4, 32-nin üzərinə 28 gələndə 60. Məxrəzdə o 24-dən 12 çıxanda 12, 24-dən 12 gələndə 36. Burada 12 ilə 6 60 ixtisar edir, 5 qalır. 4 ilə də 36 ixtisar edir, 9. Olur, 9'da 5, yəni Y variantı. 78-ci sualda 38 minus 17 və 38 plus 17. Məxrəzi də 47 minus 19. Bu da 47 plus 19 bərabərdir. 21, 38, 17 çıxanda 21, 38-dən 21 gələndə eləyir 55. Bölünsün 47-dən 19 çıxanda 30, 26. Daha doğrusu 28. 41, 47 ilə 19'u toplayanda 66. 55 ilə 66 11'e ixtisar edir. 5 kalır. Burada 6 kalır. 21'i 7'ye bölündə 3. 28'i 7'ye bölündə 4. Deməli 3 dəfə 3 ilə elə 6 ixtisar edir. 2. 2 dəfə 4. Məxrəzdə 8. Sürətdə 5. Cavab olub Y variantı. Sonra 79-cu sual. İxtisar aparırıq. Deməli 42 ilə 35 hər ikisi 7'ye ixtisar olur. Burada 6 kalır. Burada 5 kalır. X kvadratla X'de 4 ixtisar edir. Məxrəzə bir dənə x qalır. Y kubu ilə Y kvadratda gedəndə sürətdə Y qalır. Olur 6Y plus 5x. 80. 4-ün zərzədən qüvvətə yüksəldəcəyi. 2-nin 4-ün zərzədən qüvvəti 16 verir. X kvadratın 4-ün zərzədən qüvvətə yüksəldəndə x-i 8. 3-ün 4-ün zərzədən qüvvəti 81-dir. Y kubun da 4-ün zərzədən yüksəldəndə y-i 12. Bölünsün. 4-ün kubu 64. X-in kvadratı da x-i 6. 9'un kubu 81, 81'i 9'a vuranda 729 verir. Və Y'in kubu. Heç kuba yüksəltmədən yazmaq olardı. Neyse. 81 Y üstü 12, 16 X üstü 8. Kəsir-kəsirə böləndə ikinci tərsinə çevrilir. Deməli 729 vur Y'in kubu. 729'dan 81 ixtisar edir. 9 qalır. Y kvadratı ilə Y üstü 3 gelir. Qalır burada Y üstü 9. 16 ilə 64 ixtisar edir. 4. X üstü 8 ilə X üstü 6 gelir. Qalır X kvadratı. Bərabərdir. Burada X kvadratı qaldı. Burada 9 qaldı. Olur 9X kvadratı. Bu da məxrəzdə 4 və Y üstü 9. Deməli olur nə? 9x kvadratı bölünsün 4y üstü 9. C variantı. 81. Ortaq vurğu mötərizə xaricinə çıxardaq. X, y-i çıxardanda qalır x minus. Buradan da y qalır. Bölünsün. Y-i mötərizə xaricinə çıxardanda x minus y. Burada x minus y'ler ixtisar olur. Y'ler de ixtisar olur. Qalır bir dənə x, y variantı.
Asan sual idi. 80-ci də eyni qayda. Bu da sadə sualdır. A-nın mötərizə xaricisindən çıxardanda A minus 2B qalır. Məxrəcdən də B-nin mötərizə xaricindən çıxardanda qalır 2B minus A. Baxın, bu A minus 2B-dir. Bu 2B minus A-dır. Əksinə bölür. Demə bu mənfi 1 verəcək. Yəni qarşıya bir mənfi atılacaq. Sürətdə A məxrəcdə də B olacaq. B variantı. Sonra 83-cü sualda. 83-cü. Burada A-nın mötərizə xaricinə çıxarsaq, qalır A minus 4. Burada A-nın mötərizə xaricinə çıxardan da A plus 4 vurulsun. Digər kəsrdə olduğu kimi qalır. Burada A plus 4-lər ixtisar olur. A minus 4-lər ixtisar olur. A-lar ixtisar olur. Yəni hər şey ixtisar oldu. Bir dənə qaldı bir. Sonra 84-cü sual. AX-i mötərizə xaricinə çıxara bilərik hər tərəfə görə. AX çıxanda qalır A kvadratı minus 1. Burada da AX qarşıdadır. 1 minus A-nın mötərizə kvadratı. AX-lər ixtisar gedir. Sürət A minus 1, A plus 1 deməkdir. Onun açılışı budur. 1 minus A-nın mötərizə kvadratı. Burada A minus 1 ilə bunun bir tanesi ixtisar olur. Ama burada 1 minus A'dır da. Bu A minus 1'dir. O da 1 minus A'dır. Onda karşı bir tane mənfi atılacak. A plus 1, A minus 1. Mənfi de bu məxrəcə təsir etsə, məxrəc tərsinə çevrilir. 1 minus A plus 1. Neyse yazdım. Ha, burada məxrəcə 1 minus A'ydı axı. Bizi deyək, bizi deyək, məxrəni sevk etdim. Burada 1 minus A qalıb. Mən A minus 1 yazdım. Mənfi də məxrəcə təsir etsə A minus 1. Yəni məxrəci mənfi hər tərəfə. Məxrəci və bunu mənfi 1-ə vuranda, yəni mənfi buna təsir edir də işarələr dəyişir. A plus 1. Olur C variantı. Sonra 85-ci sual. 85-də A kubu pi-luz, A kubu pi-luz 27-də 3-ün kubu yaza bilərik. Bölünsün A kvadratı minus 3 A pi-luz 9. Bunu açsaq A pi-luz 3 deməkdir və A kvadratı minus 3 A pi-luz 9. Məxrəcdə bu cür qalır. Bunlar ixtisar olur, qalır A pi-luz 3. D variantı. 86 bir neçəsində yazım, yekunlaşdıraq, artıq yorulmuşam. Səhvlər eləməyə başlayıram. Demə ortaq məxrəcə gətirək. Bu A minus deməli A plus 4, A plus 2. Üstəgəl 8. Bu A kvadratı minus 4-ü də A minus 2, A plus 2 kimi yaza bilərik. Ortaq məxrəcə gətirəndə bunu A minus 2-yə vurmalıyıq. Yəni ümumi məxrəc olur A minus 2, A plus 2. Və A minus 2-ni də bunu vuranda A kvadratı minus. Deməli A minus 2-dir. Vururuq A plus 4-ə. Mötərizədən atsan da olur A kvadratı minus 2 A plus 4 A plus minus 8. Yəni anaya vurdum, sonra 2 anı və s. Üstəgəl bu kəsrində sürəti 8. 8-lər islah olur. Qalır A kvadratı. Bu mənfi 2 A, bu müsbət 4 A. Olur 2 A. Məxrəc də A minus 2 A plus 2. Bərabərdir. Sürətdən A-nın mötərizə xaricinə çıxaranda A plus 2 qalır. Burada. Məxrəcdə olduğu kimi yazaq. A minus 2, A plus 2. A plus 2-lər ixtisar olur. Sürətdə qalır A, məxrəcdə də qalır A minus 2. Olur cavab B variantı. 87-də də 5-i mötərizə xaricinə çıxardırıq. Olur X minus 3. Və burada x kvadratı bunu yaza bilərik necə? X kvadratı minus 3x plus 2x minus 6 gibi. Baxın, mənfi x deyil. 3x, mənfi 3x'in üzerinde müsbət 2x gələndə elə yenə mənfi x verir. Yəni bununla bu dəyişmədi içində. Sadəcə mənfi x'i bu şəkildə göstərdim. Bərabərdir. Sürət qalır. Məxrəcdə bu ikisini bir qruplaşdıraq, digər ikisini bir. Birincidən x-i mötərizə xaricindən çıxardan da x minus 3. Digərindən də 2-ni çıxardıram x minus 3. Bərabərdir. 5 x minus 3.
Məxrəcdə qalır x minus 3, sürətdə qalır x plus 2. Bunlar ixtisar olur. Sürətdə 5 qalır. Məxrəcdə nə qaldı? X plus 2. Yəni B variantı. Daha sonra 88-ci sualda da x kvadratı 3x-i parçalayırıq. 3x-in əvəzinə 2x minus x yaza bilərəm də. Bu da mənfi mənfi toplayanda yenə də eyni şey alır. Məxrəci yazırıq x minus 2-nin mötərizə kvadratı. İlk ikisini bir qruplaşdıracağım, digər ikisini də bir. X-i mötərizə xaricinə çıxaranda x minus 2 qalır. Burada da mənfini çıxardıq. Mənfini çıxardanda x minus 2. Bölünsün x minus 2-nin mötərizə kvadratı bərabərdir. Sürətdə ortaq vuruq x minus 2-dir. Və yerdə qalır x minus 1. Bu nə misal 1-dir, x minus 1 qalır. Məxrəc x minus 2-nin mötərizə kvadratı. Bu kvadratla x minus 2 ixtisar olub. Yəni birindən biri gedir. Sürətdə qalır x minus 1, məxrəcdə qalır x minus 2. Hansı variant oldu? A variantı. Sonra 89-cu sualda. 89-da bunu necə yaza bilərik? Necə yaza bilərik? Gəlin bunu parçalayaq. 5n vurulsun, 5 üstü 1 yaza bilərəm də. Əsaslar eynisə, n-in üstü 1 gələndə yenə bu verir. Üstə gəl. Bunda eyni həmin qayda. Görün daha sadə üsul var mı? Elə yenə həmin qayda ilə yazsaq. Ola bil yaza bilərik 3 vurulsun 5 üstü n bölünsün 5'in kvadratı. Yəni əsaslar eynidirsə n-dən 2 çıxacağıq. 5'in kvadratı da 25 verir. Yəni elə burada bunun məxrəcinə bir dənə 25 atıram. Və əvvəlcə sürəti də hələ bu sürətdir. Sürətdə də gəlin 5 üstü n-in mötərizə xaricinə çıxardaq. Burada 5 üstü 1 qalır. Yəni 5 qalır da o birini yazıram. Üstə gəlin 25-də 3. Bu oldu bizim sürət. İlk keçib məxrəci sadələşdirəm. Deməli 5 üstü n bu mənfidir deyə deməli bölmə olub da 5-in kvadratına yəni 25-ə bölüb. 5 üstü n minus 2, 5 üstü 2 yəni 5-in kvadratı. Üstə gəlin 3 vurulsun 5 üstü n. 5 üstü bunu yaza bilərəm bölünsün 5 üstü 1. Bölmə olanda üst tərəf çıxılır da n minus 1. O bölməni də məxrəc atır. Belə 5. Buradan da 5 üstü n-in mötərizə xaricinə 5 üstü n-in mötərizə xaricinə çıxaranda burada 25-də 1 qalır. 25-də 1 üstəcə. Bu da 5 üstü n-i çıxaranda 5-də 3 qalır. 5-də 3 ortaq məxrəcə gətirəndə 25-dən yəni 5-ə vuranda 25-də 15 verir. 15, 5-də 3, 25-də 15. Və burada 5 üstü n-lər ixtisar olur. Sürətdə qalır 5 tam 25-də 3. Yəni 5 25-ə vurub 125, 128 vurulsun. Bu da 25-də bölünsün. 25-də 1 ilə 15, 16. Və bərabər 25-də 128 vurulsun. 16-da 25. 25-lər ixtisar olur. 128-i də bölürük 16-ya qalır 8. Yəni B variantı. 90-a baxaq. Sadə sual olsa eləyəcəm. Çətin olsa, uzun olsa qalsın. Nə yox, o qədər şey deyil. Kompensasiya etkisi azdır. 10% bir dəqiqəyə bitirək. Sualı da 90-la yekunlaşdıracağım. Yerdə qalanlar növbəti izahda olacaq. Kanala abunə olun ki, paylaşılan videodan xəbərdar olasınız. A üstü mənfi 1, A da 1 deməkdir. Üstəcə, B üstü mənfi 1 də, B də 1 deməkdir. Vurulsun. Və bu da üstü mənfi 1 isə deməli məxrəcə tükür. A üstü A plus B-ni məxrəcə atır. Mötərizə ortaq məxrəcə gətirsək, bunu B-yə, bunu A-ya vurmaq lazımdır. Məxrəc olur AB, sürət olur B plus A. Vurulsun, A plus B-də 1. Burada A plus B-lər ixtisar olur, qalır 1 bölünsün AB, yəni B variantı. Bugünlük bu izahı yekunlaşdırıram. Yerdə 80 sual qalıb, 170 sual olmalıdır. Yerdə qalan izahlardan növbəti dərsdə paylaşacağım. Bugünlük bu qədər, sağ olun.